İşğaldan azad edilmiş ərazilərdə partlamamış silah sursatların aşkar edilməsi məqsədilə profilaktiki tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, Şuşa rayon polis şöbəsinin əməkdaşlarının və daxili qoşunların hərbi qulluqçularının Dövlət Təhlükəsizliyi Xidmətinin müvafiq qurumları ilə birgə keçirdikləri növbəti tədbirlər zamanı Şuşa şəhəri ərazisində 30 ədəd müxtəlif növ qumbara, 10 ədəd qumbara atan mərmisi, 30 ədəd partlayıcı, 1441 ədəd müxtəlif çaplı patron və digər döyüş sursatları aşkar edilərək aidiyyatı üzrə təhvil verilib.